Yay ərzində bir çox insanlar ayaq ağrılar və şişkinliklərindən şikayətlənirlər. Medisina az xəbər verir ki, belə şişkinliklər ürək-damar, böyrək, limfatik sistemi xəstəliklərinin, sümük və oynaq patologiyalarının əlaməti ola bilər. Bir sıra təbii üsullarla ayaq şişkinliklərini azaltmaq mümkündür. Həmin resepti təqdim edirik. Xırda doğranmış təzə cəfəri bir stəkan qaynar suda 1 saat ərzində dəmlənir, süzülür və gündə 3 dəfə stəkanın 3-də 1 hissəsi olmaqla içilir. 2. Təzə və ya qurudulmuş qarğıdalı saçaqları bir stəkan qaynar suda 1 saat ərzində dəmləyin, süzün və gün ərzində 3 dəfə stəkanın 3-də 1 hissəsi olmaqla qəbul edin.